Salam, hər vaxtınız xeyir. Günün əsas hadisələri ilə efirdə Azadlıq Live-da əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Dağıstanda yenə gərginlikdir. Rusiyanın tələbi ilə bu ölkəni tərk edən azərbaycanlı miqrantlar Azərbaycana girə bilmirlər. Sonuncu Qarabağ döyüşlərinin iştirakçıları sosial problemlərə görə Ümüşlüdə etiraz aksiyası keçirdi. Pandemiyaya görə batan otellər necə ayağa qalxa bilər? Rusiya-Azərbaycan sərhədində bu ölkəyə buraxılmasını gözləyən yüzlərlə Azərbaycan vətəndaşı var. Azadlıq radiosuna danışan şikayətçilərin dediyinə görə, onların əksəriyyəti bu ölkədə qanunsuz yaşayan miqrantlardır. İndi Rusiyanın tələbinə oranı tərk etməyə çalışırlar. Amma Dağıstanda ilişib qalıblar. Azərbaycana buraxılmırlar. Sərhəddəki durumu həmkarım çatdıracaq. Baba, bunun üstündə yatır gecə zamanı, üzbəüz, hamısını baba burada. Rusiyadan ölkəsinə qayıtmaq istəyən Azərbaycan vətəndaşları Dağıstanda qaldıqlarını, sərhədi keçə bilmədiklərini deyirlər. Azadlıq radiosuna danışan azərbaycanlılar bildiriblər ki, sərhəd yaxınlığında, Dağıstandakı keçmiş uşaq istirahət düşərgəsində yerləşdiriliblər. Bir otaqda onlarla adam qalır, heç bir şəraiti də yoxdur. Sərhətdən bir-bir buraxmırlar bizi ki, ara məsafəsi ilə ki, pandemiya ilə əlaqədar olmaz. Bəs bu? Şəraitdən şikayətə gəlməmişik. Nümayəndə gəlsin, bizə aparsın Azərbaycana. Getmək lazımsa, getmək lazım deyilsən, desinlər ki, aparmırıq sizi, başımızın sərhəsini qıraq. Yəni, bu da siyahı gedir, deyir Azərbaycan seçdi. Azərbaycan nə fərq seçir ki, bunu Asif getməlidir ya Vasif getməlidir. Bunu nə cür seçir, o məqdir bilər. Burada yaşamaq mümkün deyil. 30 dərəcə isti var. Nə isti su var, nə də soyuq su, da gündə 3 dəfə kəsirlər. Nə yeməkləri yaxşıdır, nə yerləri yaxşıdır, yatmaq mümkün deyil. Heç nə yoxdur. Heç nə yoxdur. Səhər-səhər çörək yoxdur. Axşam çörək yoxdur. Günorta gəlir çörək, o da köhnə çörəklərdir. Körpələrin, bu ki körpələrin günahı nədir? Dağıstanda tikintidə çalışan Pərvin Kərimli deyir ki, onun sənədləri qaydasında olmadığı üçün Azərbaycana qayıtmaq məcburiyyətində qalıb. Bildirir ki, indi sərhəddə qalanların çoxu da eyni səbəbdən geri qayıtmaq istəyir və buna görə də sərhəddə sıxlıq yaranıb. Çoxsunun dokumentində problem olanlardır. Yeməyi, içməyi yoxdur, 15-inə kimi vaxt veriblər bizə. Hamısı ölkənə qayıtmaq istəyənlərdir, uşaqlardır, yaşlılardır. Təkcə onların yerləşdirildikləri uşaq düşərgəsində 200-dən çox azərbaycanlı sərhədi keçməyi gözləyir. Burada qalanlar qalır, başqa yerdən. Heç burada yoxdur, adı buradadır. Çıxıb gedir. Elə şey olar. Hər dəfə yalandan 2-3 üçün 5-6 nəfər buradan göndərirlər. 100-130 nəfər getdi. Hani heç dünənlərin neçə nəfər? 15 nəfər. Dünən lagerdən bir 70-80 nəfər alıb çəkdilər. Buradan 500 nəfər getdi. Başqa da heç kim getdi. Aprelin 16-sında Rusiyanın Daxili İşlər Nazirliyi qeyri-qanuni yaşayan miqrantların iyunun 15-nəcən ölkəni tərk etmələri ilə bağlı bəyanat verib. Hələlik Azərbaycanın Xarici İşlər Nazirliyindən bu vətəndaşların şikayətləri ilə bağlı suallarımıza cavab ala bilməmişik. Azərbaycanın Rusiyadakı səfirliyi isə vətəndaşlarına iyunun 15-nədək öz sənədlərini qaydasına salmaq üçün adiyyat üzrə müraciət etməyi tövsiyə eləyir. Müxalif Real Partiyasının icra katibi Natiq Cəfərli deyir ki, Rusiyada sənədləri qaydasında olmayan azərbaycanlıların geri qayıdışı ölkədə işsizlik səviyyəsini daha da artıracaq. Bu, sosial gərginliyin artmasına və işsizliklə bağlı problemin daha da dərinləşməsinə səbəb ola bilər. Çünki gələn insanların sayı ilə bağlı da müxtəlif rəqəmlər var, amma ən azından minlərlə insanın Azərbaycana qayıtması iş bazarında gərginliyin artmasına, işsizliklə bağlı problemin yüksəlməsinə səbəb olacaq. Natiq Cəfərli hesab eləyir ki, hökumət buna hazır olmalı, yeni iş yerləri yaratmalı, kiçik və orta sahibkarlığı dəstəkləməlidir ki, sosial gərginlik artmasın. Azərbaycan hökuməti hər il yeni iş yerlərinin yaradıldığını, işsizlik problemi ilə mübarizə apardığını bəyan etsə də, hökumətin tənqidçiləri vətəndaşların iş üçün qonşu ölkələrə üst tutmaq məcburiyyətində qaldıqlarını deyirlər. Dağıstanda sərhədi keçə bilməyənlər isə deyirlər ki, iyunun 15-nə kimi qoyulan vaxt daraldıqca sərhəddə gözləyənlərin sayı artır. Hər gün yeni adamlar gəlir. Bugün iyunun 2-sində İmişli rayonunda bir qrup müharibə iştirakçısı yerli icra hakimiyyətinin inzibati binası qarşısında etiraz aksiyası keçirib. Onlar sosial problemlərdən, süründürməçilik və biganəlikdən şikayətləniblər. 6 aydır biz veteranlıq işğamızı alamırıq, haqqımızı tələb eləyəmirik. Heç bir qurumdan, heç bir
İdarədən biz kömək dəstək görmürük. Qapımızı açan yoxdur. Dəfələrlə müəyyən strukturlara müraciət olunub, qardaşlar tərəfindən, döyüşçülər tərəfindən. Tam laqeyd, işləri heç birinin evinə aparacaq çörəyi yoxdur. Ümumişli rayon icra hakimiyyətində qəbul edilmədiyini deyən müharibə iştirakçıları Bakıya doğru yürüş keçirməyə cəhd ediblər, amma polis Ümumişli şəhərinin hüdudlarına etirazçıların qarşısını kəsib. Sosial şəbəkələrdə polisin aksiyacılara zor tətbiq etməsinə dair xəbərlər də yayılıb. Amma Daxili İşlər Nazirliyi bunu inkar edir, bildirir ki, aksiya zamanı polisə tabi olmayan şəxslər ərazidən uzaqlaşdırılıb, bir qrup şəxs isə rayon rəhbərliyi qəbul edib problemlərini dinləyib. Bu məsələyə hələlik İmişli rayon icra hakimiyyəti, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və ya başqa rəsmi qurumlardan münasibət almaq mümkün olmayıb. Amma son vaxtlar belə etirazlar vaxtaşırı müxtəlif bölgələrdən eşidilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi isə bir qayda olaraq bildirir ki, sonuncu Qarabağ müharibəsində həlak olmuş şəxslərin ailələrinə, yaralılara bütün zəruri dəstəklər verilir. 44 günlük müharibədəki məğlubiyyətdən sonra Ermənistan lideri Nikol Paşinyanı öz ölkəsində satqın adlandıranlar olub. Paşinyanın ötən günkü Fransa səfərində də etirazla qarşılanıb. Parisdə baş verənləri həmkarım çatdıracaq. Ermənistanın başnaziri vəziri Nikol Paşinyan iyunun 1-də Parisə səfəri çərçivəsində Ermənistan səfirliyinə gedərkən etirazla qarşılanıb. Azadlıq Radiosu Ermənistan xidmətinin məlumatına görə hadisə Paşinyan səfirlikdə Fransadakı erməni diasporunun üzvləri ilə görüşə gedərkən baş verib. Müxalifətdə olan Daşnak Sütun Partiyası görüşü baykot edib və partiyanın onlarla tərəfdarı səfirliyin ətrafında etiraz aksiyası keçiriblər. Aksiyacılar Paşinyan satqındır kimi şüarlar səsləndiriblər. Mənbə yazır ki, aksiya zamanı Paşinyanın nümayəndə heyətini aparan kortejə hücum edilib. Jurnalistlərə aparan maşının qabaq şüşəsi və güzgüsü sındırılıb, amma polis aksiyacıları binaya buraxmayıb. Amma səfirlikdə görüş baş tutub və Paşinyan erməni diasporunun üzvlərinə Fransa prezidenti Emmanuel Macronla müzakirələri barədə məlumat verib. Rusiyanın mövqeyinə gəldikdə isə o deyib ki, Azərbaycanla sərhəd məsələsində Rusiya ilə oxşar yanaşma mövcuddur. Mövqeyimiz belədir ki, Azərbaycan dediyim kimi qoşunlarını çıxarmalıdır. Ümid edirik, Rusiya həm kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında tərəfdaş, həm də strateji müttəfiq kimi bu mövqeyi dəqiq formalaşdıracaq. Çünki bu faktın təsdiqindən sonra Azərbaycan qoşunlarının çıxmaması təşkilatın 4-cü maddəsinin işə salınması deməkdir. Bu maddə ilə sərhəddə indiki vəziyyət təşkilata üzv ölkəyə qarşı təcavüz kimi qiymətləndirilə bilər. Onun sözlərinə görə söhbət sovet vaxtı müəyyən edilmiş administrativ sərhəddən gedir və Ermənistanla Rusiyada olan xəritələr oxşardır. Amma Paşinyan qeyd edib ki, bu məsələ diplomatik yolla həll olunmalıdır. Qeyd edək ki, Azərbaycanda dövlət sərhəddini sovet hakimiyyəti illərində mövcud olan xəritə əsasında bərpa etdiyini bildirir. Amma hələlik nə Yerevan, nə də Bakı istinad etdikləri xəritələri rəsmi olaraq elan eləməyiblər. ABŞ-dan olan təhlilçi Paul Goble hesab edir ki, sovet vaxtı da respublikaların xəritələrində fərqlər olub və bu indi Rusiyaya müstəqil dövlətləri təzyiqdə saxlamaq üçün istifadə oluna bilər. Ötən il noyabrın 10-da Azərbaycan, Ermənistan və Rusiya liderləri arasında imzalanan atəşkəs razılaşmasından sonra Azərbaycan Ermənistanla sərhəddə 30 ilə yaxın erməni qüvvələrinin işğalında olan rayonlara nəzarətini bərpa edib. Bundan sonra Azərbaycan ordusu Ermənistanla dövlət sərhədini möhkəmləndirməyə başladığını bildirir. Yerevan isə bu zaman Azərbaycan əsgərlərinin dövlət sərhədinin Ermənistana aid hissəsinə girdiklərini iddia edir. Təxminən bir ay əvvəl Türkiyədə cəsədi tapılan ictimai fəal Bayram Məmmədovun işindən xəbər var. Vəkilləri artıq onunla bağlı bəzi kamera görüntülərini incələdiklərini bildirirlər. Bayram Məmmədovun işindəki yeniliklər həmkarını təqdim edir. İstanbulda ölü tapılan ictimai fəal Bayram Məmmədovun vəkili deyir, bəzi kamera görüntüləri əldə edilib. Vəkil Çiğdəm Akbulut'un Azadlıq Radiosuna bildirdiyinə görə, həmin video qeydlərdə Bayram Məmmədovun tək olduğu görüntülənir. Evden çıktığı andan bu polis gelelerinin olduğu alana kadar bir kamera görüntüsü var ve tek başına olduğunu görüyoruz. Ama sonrasında sahil şeridinde devam ediyor ve orada ne yazık ki bir mobese ya da özel güvenlik kamerası olmadığı için devam eden dakikalara dair kamera kaydı da yok elimizde. Çok uzaktan da olsa görme ihtimali olan bir yer tespit etmiştik biz avukatları olarak çevrede bir keşif yaptığımızda. Oraya dair kamera görüntülerinin toplanmasını talep ettik savcılıktan, savcılık da kabul etti.
Çiğdem Akbulut bildirir ki, hazırda həmin kamera görüntülərinin incələnməsi aparılır. Heykəl məhbusu kimi tanınan Bayram Məmmədovun cəsədi mayın 2-sində Türkiyədə dənizdən tapılıb. O, 2016-cı ildə gənc fəal Qiyas İbrahim ilə bircə narkotikdə suçlanaraq 10 il həbs cəzası almışdı. Onlar ittihamı saxta sayıblar. Yerli və beynəlxalq hüquq müdafiəçiləri onların keçmiş Prezident Heydər Əliyevin heykəlinə Qul Bayramınız Mübarək şüarı yazdıqlarına görə həbs edildiklərini deyirdilər. 2019-cu ildə əf sərəncamı ilə azadlığa çıxıblar. İlkin versiyalarda Bayram Məmmədovun bir təsadüfi qəza nəticəsində dənizə düşdüyü bildirilsə də, ictimai fəallar və yaxınları öldürülə bilməsi ehtimalının da yoxlanmasını tələb edirlər. Hələlik Bayram Məmmədovun işi ilə bağlı Azərbaycanın rəsmi qurumlarından hər hansı açıqlama verilməyib. Bir ildən çoxdur ki, pandemiya səbəbindən Azərbaycana turistlər gəlmir. Otellər də müştəri üzünə əsrətdir. Hökumət ilin ortalarına doğru turizmdə vəziyyətin düzələcəyini desə də, otel sahibləri bildirir ki, onlara elə ziyan dəyib ki, çətin bir də dirçələsinlər. Hökumət turizm sektorunu dirçəltmək üçün hansı addımlar ata bilər? Növbəti reportaj bu haqdadır. Turizm sektoruna tövbə elədim. Sahibkar Rəşad Adgözəlov deyir ki, Bakıdakı otelini pandemiya dövründə bağlamağa məcbur qalıb. 6 ay pandemiya dövründə tab gətirə bildim. Ondan sonra gördüm artıq zərər çoxdur. Otel turizm sektorunun demək olar belə deyək tövbə elədim turizm sektoruna. Bu günlərdə 10 nəfər otel sahibi Prezident İlham Əliyevə müraciət edib ki, onların kreditinə güzəşt olunsun. Onlardan biri otel sahibi İlqar Əbilov deyir ki, pandemiyaya görə turizm hələ də özünə gələ bilməyib. Güzəştlərin müddəti 2022-ci ilin martına dək uzadılsın. Sənət prezidentə müraciət eləmişik. 1 ildə bizə şey verilməsini istəyirik ki, 1 ildən sonra da yəni biz ən azından otel sektoru açılana qədər, turizm sektoru açılana qədər istəyirik ki, möhlət verilsin. İlqar Əbilov deyir ki, prezidentə müraciətlərinə hələ ki cavab gəlməyib. Milli Məclisin İqtisadiyyat Komitəsinin üzvü Rüfət Quliyev bildirir ki, onda olan məlumata görə hökumət problemin həlli üçün banklara tövsiyələr verib. Biz o sualları Mərkəzi Bankın sədri də olanda, Elman müəllim də olanda iclaslarda və başqa maliyyə strukturlarının rəhbərləri olanda da o sualları biz verəndə bunlar deyirlər ki, bankla oturub bir deməli konsensusa gəlmək lazımdır. Yəni bankların hamısına onunsa dövlət tərəfindən məsləhət verilibdir ki, siz nəzərə alın. Pandemiya dövründə rəsmən işsiz qaldılar. İqtisadçı Natiq Cəfərli isə deyir ki, gəlirsiz sahibkarların borçlarını dövlət nəzərə almasa, özləri çətin köhtəsindən gəlsin. Çünki doğrudan da məntiqlə bir ildən çox qapalı olan obyektlərin kredit borclarını hansı vəsait hesabına qaytara biləcəyi sual altına düşmüşdü. Və bu müraciətə hələ ki bir rəsmi cavab yoxdur, amma ən azından görünən odur ki, əgər köhnə borclar da həmin otellərin və turizm şirkətlərinin üzərində qalsa, onların bu böhrandan çıxması çox çətin olacaq, bəlkə də mümkünsüz olacaq. İqtisadçı Natiq Cəfərli deyir ki, pandemiya dönəmində bütün dünyadakı kimi Azərbaycanda da turizm ciddi zərbə aldı. Azərbaycana gələn turistlərin sayı 90%-ə qədər azaldı. O deyir ki, hökumətin sahibkarlara verdiyi 2 aylıq yardım paketi də onların dərdinə çarə olmadı. Natiq Cəfərli hesab edir ki, indi tam gücdən düşmüş turizm sektorunu qaldırmaq üçün hökumət əsaslı dəyişiklik etməlidir. Bahalı otelçilikdən əl çəkib, dünya turistlərinin kütləvi üstünlük verdiyi sərfəli turizmə üstünlük verməlidir. Və salam, bugün isə çatdıracaqlarımız bunlardır. YouTube və Telegram kanallarımıza abunə olub, videolarımızı, ən yeni xəbərləri orada da izləyə bilərsiniz. Saytımız Azərbaycanda açılmır. Aça bilmirsinizsə, azadlıq1.azur.age.net ünvanından istifadə edin. Sağ olun, azadlıqda qalın. Bütün bunları bizə siz göndərdiniz. Maraqlı və önəmli hadisə ilə rastlaşsan, video və fotosunu çək, mobil reportera göndər, paylaşaq. Azadlıq Radiosunun Facebook səhifəsinin mesaj qutusu. Azadlıq Radiosunun WhatsApp nömrəsi. Gördüklərinizi çəkib göndərin, paylaşaq.